Sinop Gözü Ankara Merkez Komutanı. Hayırlı yolculuklar Sayın Cumhurbaşkanı. Sağ ol. Sağ ol. Allah'a ısmarladık asker. Sağ ol. Prezident İlham Əliyevin Türkiyə rəsmi səfəri başa çatıb. Ankaranın Esenboğa havalimanında dövlətimizin başçısının şərəfinə fəxri qaralı dəstəsi düzülmüşdü. Prezident İlham Əliyevi Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Abdülkadir Uraloğlu və digər rəsmi şəxslər yola saldılar.